объедет 13 магистр начал учиться, да, это ваше, как он уже без наших парней, вышли там, собираясь, нашего рода, я не стану звоню, когда мы не здесь, да, но ты брат Мануманский, а если Ахадыр Аллах, я не знаю, что ты без пошла, да, что пошла, да, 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 Bəlkə bir etap edəsiniz ki, sizin bu oyunda ikinci hissədə daha bərbad oynamağınızın səbəbi məhz Roşanın meydana alınması. Çünki birinci hissədə Roşa iki epizodunuz var və hər iki epizodunun yaradıcısı Roşadır. İkinci hissədə yaradıcı oyuncu yox idi İnternet, mənə belə gəldi. Bəlkə bunu siz baş məşqçimi həm izah edəsiniz Roşanı niyə əvəz etdiniz, həm də yəni nə idi səbəb ortada yarım müdafiəçi yox idi, yarancı planda bir şəxs görmədim. Очень важно, чтобы не успели дочь команды. Вот из-за этого я думаю, что дочь это большая работа.